Sabahınız hayırlı olsun. Gelmişe çatmışım badam dart maşın pazarına. Patam dart, badam dart. Yani değiller. Bir sözden Bakı maşın pazarına. Görürsünüz burada hafta salonlarda bizi karşılıyor. İleride ise pazarda ise biraz sönüklüğü var. Göğeyde pazarda bir gün kim ne alır, kim ne satır. Sona kadar izleyin. Siz hal-hazırda dostlar Bakı Badamdar Maşın Bazarının çəkilişini izləyirsiniz. Görürsünüz, görün nə qədər sayda ili yeni olan avtomobillər bazara satışa çıxıb. Nə olsun ki? Amma qarşıda isə bizi çeşqaların, dörd faraların məkanı gözləyir. Biz o sıraya doğru gedirik. Hansı ki, Azərbaycanda olduqca çox sayda alıcıların tələbatı var həmin o çeşqalara, dörd faralara. Yenə də Allah bazarlarını versin deyirik və keçirik maşın bazarımıza. Görək bugün vəziyyət necədir. Allah səni xoşbaxt eləsin. Sağ ol, sağ ol. Bu yeməli deyil. Bu bilirsən nədir? Nədir? Hə? Nədir? Bax görək. O nədir? Bilmirsən? Yox, atama girə eləyim də əsgərdir. Hə? Aparım da atama girə əsgərdir. Atan əsgərdir? Ondan istəyir. Ay Allah. Çox təşəkkür edirəm ona. Adın nədir? Məryəm. Ay Məryəm. Nə edirsən? Verdən olar. Hə? Bunun damaşıqlarına bax. Allah səni bu konumdan əsgə eləməsin. Sağ ol, sağ ol. Ver. Biz bazarı çəkirik. Səni də çəkə. Hə? Ver. Nə verim? Verdən olar. Ay ürəyim, bura bax görək. Allah səni xoşbaxt. Mənim də nəsə yoxdur, pul verim sənə. Bu mikrofondur, buna olmaz. Onu sən. Hı? Mikrofon. Söndürmə, söndürmə. Şirəpa. Şirəpa nədədir? Amma soyuqda şirəpa takmaq ehtiyacı yoxdur. Dəqiq olsun. Operlərin yanında, amma şirəpan yoxdur nədənsə. Hə, yoxdur. Burası dedin, deyəsən təzədir. Yox, çoxdur. Hə. Hansı maşınlarda hazırda əldə? Neçə nə maşındır? 1, 2, 3. Hə, artırmışsan ha bu gün. Hə, bunu saxla görək. Sən köhnə temasanda belə deyək də. Opellərimiz var satışda. Bəli. Musadadır Opellər. Baxaq görək, hansı vəziyyətdədir. Bugün bəli, təklif sən olunur. Bu Ekaflex. Nə deməkdir Ekaflex? Prostoydan az yandırır, 110 atış gücünü. Buraxılışını deyək. 2008 təmiz. Təmiz. Təmiz Opel Astra istəyənlər, baxın ha. 4 podiomik. Şişə qaldırıcılar. Avtoşıx. Avtopilot, multirol, AUX, klima kondisioner, monitor, yağış sensoru. Hər şey var. Bunun qiyməti nədir? Bunun qiyməti 12.900. 12.900. Sən onu taxmışsan üstünə. Onu tax köynəyinə. Bu Opel Astra'mız 12.900 manata təklif olunur. Musa deyir ki, hələ ki bazardadır, gətirmişəm. Opel sevənlər gəlsin desin ki, ay Musa, bu Opelin biraz qiymətini münasib elə. Eləyəcəksin yoxsa yox? Ha, niyə eləmirik ki? Eləyəcəksin. Əlbəttə ki. Opellərin söhbətinə sən baxırsan da bazarda görürəm. Cavan olmağına baxmayın ha, istedadlı. Yəni bunda yağır. Başdan ayağa yağmurdadır. Hə, keçin. İradı var idi. Digər Opel. İradı var idi. Hə, iradım var idi. Düzdür, külək yəni bizə problem yaratdı səs effektində. Bəli. De görək, nə deyirdin? İradım odur ki, YouTube-da yazırlar gizli şeylər. Sən onlara fikir vermə, ay Musa. Fikir vermə. Fikir vermə. Tez qocalarsan. İtirər, karvan keçər. Vallahi mənə də yazırlar. Elə sözlər yazırlar ki, təsəvvür edin. Bax, onda mən nə edeyim? Bütün işimi, gücümü atım, işləməyim, çörək qazanmayım. Ailəmə çörək aparmayım, onu da belə çıxır. Daşır da, itirər, çarlar keçir. Yəni, onları boş ver. Ən sonradakı biz maşınımızı sataq. Gəlsin, baxsın, ustasıyla gəlsin, yoxlatdırsın, götürsün. Sonra deməsin ki, maşın belədir, maşın elədir. Görsün ki, maşın nə vəziyyətdədir. Keçirik digər Opelimizə. Musa, ürək sözlərini dedi. Digər Opelimiz də budur. Ağ rəngdə. Ağ rəng. Bunun nə problemi var? Elə göstərdiyi o qaranı da. Bunun problemi nədir? Bunu deyə heç bir problemi yoxdur. İkinci əl maşın ola problemsiz ola. İnanmıram.
Ha, burada alıcılarımız artık baxır. Qoy baxsınlar. Baxsın. Keçək bu ağ rəngdə olan Opelimizə. Baxaq. Bu da ağ rəng. Bu alıcıya nə vəd eləyir? Bunu da deyirəm, bunun remeni qırılacaq mı, yoxsa sepdir, necə? Sep motordur. Sep motordur. Bax, indi sən də görək, seplə remen motorun arasında fərq nədir? Alıcılarımız qorxur ki, remen olan motoru alacam, mən yolda qalacam. Niyə görə axı? İkisi də elə normaldır da, yəni... Əslində yolda qalmazsan, sadəcə sepin bir o şey yaxşıdır ki, səsi biruzə tez verir, çıq-çıq eləyir. Bəli. Yəni, deyir, məni dəyiş. Ona hər sürücüyə də demək olmur axı. Yəni, sürücü var, hə, deyir, o səslə də sürürəm, mənə maneçilik törətmir, işimdəyəm. Pulumu qazanıram. Əlbəttə. Hə, neçənci il buraxışdır? Bu da 2007-dir. 1.6? Yox, 1.3 dizeldir bu da. Aha, bu dizeldir, bu ekonom. Avtoşıqdır, avtopilotdur, multiroldur. Bu hərdən açıq qoydu bu maşınların qapısına. Xinskətə zonlu. Mən ölürəm deməkdən daha. Ximciska təzə olunub, vabşi, yəni qapılar açıq qalmalıdır ki, havalansın. Bunun qiyməti nədir? Bu da 12.600-ə deyirəm. 12.600-ə. O qaranı verirdin 12.000, neçə? 9-cə? Hə. Acan? Neçə cildir? 2007. Dizel. 12.600-ə. Allah, mən nə deyim, mən yəni Gürcistanda bu Opel Astra'nı sürdüm. Belə kipliyi var maşının, Rio-lara baxanda, Rio-lara. Amma ki, yəni, universal bir maşında, yəni ailə maşını, həm taksavatlıq elə, həm çörək qazan, həm uzaq yola sür. Yəni, kipliyi var. Amma mən alıb sürmərəm də. Mənlik deyil də, mənlik deyil. Musa, mənlik deyil bu Opel Astra. Hər ənin bir zövqü var. Yox, mənlik deyil də, yəni zövqü yox, mən xanımamdır. Yəni, təsəvvür elə ki, yolda Opel Astra sürən bir sürücü xanım görürlər. Nə düşünürlər? Deyəcək, 100% taksiyə çıxın. Təkərərdir, təzədir. Baş, bura bax. Qıspığı çıxmıyor. Başqa? Başqa, hələ bir dənə dələzətdə 111-im var. 111 nədir? Təzə versiya. Prom. Budur mu? Fisik təkər. Bu idealini görsənir, ha. Bu salafanın, salafanı dediyim kimi, 111. Yay qutarı, bunu nə inirsən, ver mənə. Çıxart, ver mənə. Vallahi, ver mənə. Bak, qardaş, gəl. Məndən artıq olacaq onu maşınına taxan. Bu, qara mebelindir. Kim pay verir? Dayan, görək. Üstündə gəlir maşın. Dayan, görək. Bak, qara mebelindir. Xrom paketdə, avtoşıq, avtopilot, multirol, monitor, kondisioner. Bu da ləzzətli qoltuq altısı, sonra deyilə gəlmir. Gəlir. Gəlir. Astra'nın şey. Sən belə qəşəng operləri. Bax, bu təmiz almanın. Şey də var, desə orada gözü də var, belə qaldırırsan, içinə şey var. Hə, var, niyə yoxdur? Gözdür, bu da akustu, kondisioneridir, monitorudur. Ximciskasıdır, ev xalçasıdır elə bil. Nədir? Neçəncə buraxmışdır? 2010 təmiz. 10. Qiyməti nədir? 14.000. 14.000. Qəşən çiçək kimi, yəni bu... Təkərlərdir, 111-dir. Bu ayrı şeydir. Hə, disklərinə baxın. Təkərdir. Göz qabağından salonda. Bu alıcılarımız. Belə bir Opel var bazarda hal-hazırda. Bugün ən çox bax hansını soruşurlar? Hansı Opel daha çox? Hamısını soruşurlar. Alıcı yoxdur. Hələ ki. Notar üçün qabağım adam qaynayırdı. Olar. Bu gəvəsinə kimi var. Sonra buranı da çək. Altını çək. Bax, salonu çək bir o kişi qardaş. Görsün. Saytda da var bu Opellər. Yox. Yoxdur. Heç deməli, Musanın əlində olan bu var, Opellər nə o var, saytda nə yoxdur. Heç biri təzə gəlir. Arxain olun, bazara çıxıbsa, deməli, Musa bu Opelləri söz verib ki, bugün ikisini heç olmasa yox yerdən satacaq. Elə deyil, Allahın köməkliyə inşallah. Hə, vaq yaxşı. Ekskürzi olaraq. İnşallah. Musa ilə əlaqə saxlamaq istəyən izləyicilərimiz üçün bir ay Musa nömrədir. 077-628-38-08. Deməli, maşınlar əla vəziyyətdədir, heç bir problemi yoxdur. Yəni, problemi də çıxacaqsa, Musa deyir ki, canla başla, pulundan çıxacaq. Problemi. Bəli, dəyərli izləyicilərimiz, yayımıza 5-cə dəqiqəli fasilə vermək istəyirik. Çünki keçən il bizimlə çalışan bəzi investorlarımız var idi ki, artıq onların müqavilə müddətləri dolur və artıq oktyabr ayında yeni boş yerlərimiz açılır. Odur ki, bizimlə çalışmaq istəyənlər sizləri
gözləyirik. Qaynar xəttimiz 050-699-50. Aşağıda da görürsünüz 050-699-50. Soruşa bilərsiniz ki, bax bu nədir? Mən sizə deyəcəm, tam formada izah edeyim. Sistem necə çalışır? Biz yatırım məbləğləri ilə Gürcistandan, Avropadan, Amerikadan müxtəlif növ avtomobillər alırıq. Bildiyiniz kimi artıq 10 ildən yuxarıdır bu sahədə çalışırıq. Aldığımız avtomobilləri satırıq və satdığımız avtomobillərdən gəlirin böyük hissəsini sizlərə veririk. Qalan xırda bir komissiya haqqı, zəhmət haqqı da təbii ki, bizim şirkət alır və bu formada sizin məbləğinizi dövrlətdiririk. İstədiyiniz zaman yatırım elədiyiniz məbləği geri çəkmə imkanınız var və sonda müqavilə, sonda da ana məbləğ olduğu kimi, olduğu formada durur. Buyurun, Aziz xanım, çəkilişə davam edir. Dostlar, biz hazırda Bakı Badamdar Avtomobil Bazarındayıq. Bugün oktyabr ayının 9-udur. Bugünkü tarixdə alıcılarımız, satıcılarımız bazarda hansı avtomobilə görə çıxıblar? Kia Hyundai-lar, məncə Kia Hyundai-lar. İzləyin, mütləq sona qədər baxın, görək vəziyyət necə olacaq. Maşın bazarı çəkilişlərimizə davam edərkən sizə belə bir təklifimiz də var. 2010 model lupa faralı bir Kia sedimiz var. Mokra asfalt rəngdə sizlərdən çox istək gələn rənglərdən biridir. Bu maşın hal-hazırda Gürcistandadır, amma istəsəniz 3-cə günə Bakıya çatdırmaq olar. Maşın gördüyünüz kimi 6 pilləlidir, yəni 6+1 sürətlər qutusu ilə təchiz olunub. Damı səliqəli, hər hansı bir çürüyü, batığı, əziyi, vuruğu gördüyünüz kimi yoxdur. Üzərində xırda cızıqlar var. Maşın Avropadan yeni gəlib, hal-hazırda Gürcistandadır. Yəni istəyinizə uyğun olaraq 3 günə Bakıya çatdırmaq olar. Bir iki xırda belə cızıqları var. Onlar da biz özümüz dəyməmişik. Çünki belə deyim, əlavə bir zavod boyasında olduğu üçün çox müdaxilə eləmək istəmədik avtomobilə. Olduğu kimi orijinal formatda sizə təqdim eləyək. Maşını Bakı təhvil, yəni əliniz cibinizdə. Biz buradan daşınma haqqı, tır pulu, özünüz bilirsiniz də daşınmanın qiyməti neçəyədir. Tır pulu göndəririk, hamısını özümüz ödəyirik. 5000 dollara Bakıda bunu təhvil alırsınız. Bunun motorxanası çox səliqəli, çox təmizdir. Yəni, yenə deyirəm ki, heç bir halda təmizləməmişik, qaraltmamışıq. Olduğu zavodskoy halını mən sizə göstərim. Hər deyəndə belə təmiz motorxana görə bilməzsiniz. Botların başına baxın. Yəni, bilən bildi nə demək istəyirəm. Baxın, səliqəyə baxın. Bakı təhvil qiyməti 5000 dollar təşkil edir. Yol pulu falan bizdir. Görürsünüz, heç bir korroziya yoxdur. Baxın, şnurların başlıqlarını. Hələ bu kamera təmiz çəkir. Yəni, ən xırda defekt olanda belə onu yəni şey formada göstərir də. Təmiz formada göstərir. Və baxın, görürsünüz, tərtəmiz çəkir. Yəni, hər deyəndə belə maşın tapa bilməzsiniz. Məndən sizə tövsiyə. Əlaqə nömrəmizi qeyd edirəm. 050-699-50. Bu dediyim WhatsApp nömrəmizdir. Zəng vurmaq istəsəniz əgər. Deməli, zəng nömrəmizdən mən deyim sizə, onu da zəhmət olmasa qeyd eləyin. Birbaşa həmin nömrəyə zəng vurub əlaqə saxlaya bilərsiniz. WhatsAppımız 050-699-50, zəng nömrəmiz isə, o yəni ofisdən əlaqə saxlamaq üçün 055, yazın dostlar, 055-268-38-60, 055-268-38-60. 38-60 maraq olan şəxslər həm WhatsApp yolundan, həm də zəng vurub əlaqə saxlaya bilərlər. Keçək növbəti avtomobilimizə. Dəyərli maşın bazarı çəkilişimizi izləyən izləyicilərimiz, növbəti təqdimimiz gördüyünüz BMW-dir. Avropadan yeni gəlib. Maşın kosmetik olaraq həm hər tərəfli çox yaxşı vəziyyətdədir. Çox münasib qiyməti öz altısına təklif olunur. 1.6 mühərrikdir. Sadə, yəni 4 silindirli sadə mühərrikdir. Mexanikadır maşın. Mexanikadır. Gördüyünüz kimi. 3-3 gün ərzində zakaz versəz, Bakıya çatdırırıq. 3500 dollar Bakı təhvildir. Yəni, əliniz cibinizdə götürəcəksiniz. Bunları turbazda yəqin görürsünüz. 15-17 min arasıdır. Sizə çox münasib qiymətə başa gələcək. Yəni, vəziyyətinə görə qiyməti çox əladır. 2006 alışdı, 2005 istehsal ilidir. Kuzası tərtəmizdir, çiçək kimidir. Yəni
Təkərlər yaxşı vəziyyətdədir. Diski təkər hər bir şey qaydasında. Qəşəng səliqəli salonu var. Əlaqə nömrəmiz 050-699-50. Bir daha təkrar edirəm, 050-699-50. 3 iş gün ərzində Bakıya çatdırılır. Sadə motor bizim, yəni 92 yanacaqla problemsiz formada işləyir. Maraqlanan şəxslər daha ətraflı məlumat üçün WhatsApp nömrəmizə yaza bilərlər. Qəşəng yol tutuşu var, klima kontrol, AUX, kondisioner işlək vəziyyətdədir, normal avtomobildir. Bizdən münasib qiymətə Hyundai i30 istəyənlər, bəli, arxada avtoyumanın səsi gəlsə də bir səhər, əminəm səsini eşidirsiniz. i30 2008 buraxılışdır, 2008 versiyadır. Salonuna baxırıq avtomobili. 2-3 şey qaldıran mərkəzi kilitlənmə, oturacaqlar gördüyünüz kimi səli gəldi. Baxırıq. Avtomobilin Bakı təhvil qiyməti $4200 təşkil edir. Bakı təhvil qiyməti $4200. Əlaqə nömrəmiz 050-699-50. 050-699-50. WhatsApp qaynar xəttimizlə əlaqə saxlayaraq bu maşına sahib ola bilərsiniz. 3 iş günü ərzində avtomobil Bakı şəhərinə çatdırılır. Sizlərə təhvil verilir 3 gün ərzində. Bəli, siz sifariş verirsiniz, əliniz cibinizdə, yol pulu daxil, yəni ki yol pulu da Gürcüstanda sənədləşmə xərclərdir, hamısı bizim tərəfimizdən ödənilir. İndi sizə motor kanasını göstərəcəm. Bildiyiniz kimi bunlarda ən həssas yer bu qapının üstü olur və burası olur. Görürsünüz, bax, tərtəmizdir, heç bir nöqsanı yoxdur, bas çürü yoxdur qapının üstündə. Digər tərəfə baxaq. Bu tərəfdə tərtəmizdir, gördüyünüz kimi qapının üstündə heç bir pas çürük yoxdur. Altını da görürsünüz hal-hazırda. Altı da səliqəlidir, yaxşıdır. Gördüyünüz kimi bu VIN kodudur, maşının VIN kodu. Baxırıq motorxanasına, heç bir görürsünüz udarı falan yoxdur, çiçək kimi. Baxın dostlar, bax blokları Zavodskoy blokların üstündədir bu. Bu çirk daha, yəni deyərsiniz ki, bir də pasmaz var, adı çirk sudur. Görürsünüz, Bakı təhvil cəmisi $4200. Əliniz cibinizdə təhvil alırsınız. Lupa faradır. Lupa farı olmanın üstünlüyü odur ki, siz buna gələcəkdə, yəni alan kimi bir LED, diod, nə istəsəz qoya bilərsiniz. Yəni təmizimlənən fara dövlət yol polisində heç bir halda müdaxilə edə bilməz. Bizim qaynar xəttimiz 050-699-50 WhatsApp. Zəng vurmayın. Nəyə görə zəng vurmayın? Çünki zəng vursanız zəngə cavab verə bilməyəcəm, çünki hal-hazırda Gürcüstandayam. Bunlardır? Həmçinin kim balaca zəvlər. Hə, nə olar ki, lap yaxşı. Nissan maçlarımız satışdadır dostlar. Bu avtomobillərin artıq Azərbaycanda sırf xanım sürücüləri var. Bəylərimiz də alıb sürür. İndi yığcam maşın istəyənlər. Amma sırf xanımlar, elə diqqətiniz bu avtomobillərdə olsun deyirik. Hal-hazırda əldə olan neçə maşın var maçlardan? Hal-hazırda 4 dənə maç var. Maşallah olsun. Ən aşağı qiymətli olanı qeyd eləyək. Ən aşağı qiymətli olan bu qaradır. Qara 11500-ə 2012-ci ildir. 10500 manata. 11500. Ha, 11500 manata. Baxaq, yaxınlaşaq. Bu qara böcəyimizə, görək alıcılarımıza nə vəd edir. Görürük sürətlər qutusu avtomat, sonra kondisioneri var, bir monitor var sürücünün gözünün önündə. Arxa görüntü kamerası. Bəli. Demək olar hər şey var da. Yəni, sport rejim var, ekonom maşındır. Demək olar elə bu elə dövrümüzün tələbat görən avtomobilidir ki, alıcılarımız məhz ona görə də baxır, maraqlanır, seçir, alır. Bu avtomobili harada baxmaq olar? Nömrə verərəm, zəng eləyərlər. Bakı şəhərində, Bakı yəni baxmaq olar. Bəli, Bakı şəhərində. 051-880-88-02. Qeyd edeyim ki, yəni bu avtomobillər çox ekonomdur. Motor həcmini də deyək. 1-2 motordur. 1.2. Yanacağı yandırır, demək olar ki, fikirləşməyin. Bir dənə qalır ki, alasız, sürəsiz. Dadını biləsiz. Bəli, bəli, bəli. Bugün olan rasxotların da qeyd eləyi ər varsa. Bugün olan rasxotları yoxdur demək olar. Özdə bunun ehtiyac hissələri
həqiqətən çox aşağı qiymətlidir, ucuz qiymətlidir. Mənim eynəyim nədənsə bu maşını maçı qara göstərir. Bu qaradır yoxsa? Yox, bu qara deyil. Sənətdə albalı gedir. Albalı. Çünki eynəyim qara göstərir. Üzrlü sənin dostlar, mən bayaq qara qeyd eləmişdim. Sənətdə albalı rəngdə gedir. Albalı. Keçirik bu qırmızı rəngdə olan maçımıza. Bu da 2013-dür. Bu da 1-2 motordur. Bu da nə deyim? Eyni ilə. Eyni komplektasiya. Eyni komplektasiyadır. Ay xanımlar, baxın da saytlarda gedib oturursunuz və yaxud da dosta tanışa deyirsiniz ki, mənim üçün bir yaxşı vəziyyətdə bir yığcam, ekonom maşın tapın. Valla bu da elə onlardan biridir ki, bugün bazardadır. Hansı ki biz çıxırıq da bazara, saytlara da baxırıq. Görürük ki, orada olduqca çox baha qoyurlar qiymətləri. Baxın, necədir yarışdı? Uzaq yol getmək üçün 10 litrə, yəni həqiqətən 270 km yol gedir. 10 litrə. Şəhər içi də 200 km rahat gedir. Start stopnandır. Svetoforda dayananda ümumiyyətlə maşın mühərrik sönür. Aha. Görün, yəni ki bu artıq güzgü qatlananı, sport rejimi. Super bir avtomobil demək olar. Yəni buna qədər bütün rejimləri siz saydınız. Yığcam maşındır da. Bir dənə də mənə belə maşın alıb hədiyyə verən olsa valla dərdim olmaz. Sürərdim də Bakıda. İnşallah o da. Sizə böyük maşın lazım. Balaca maşın lazım. Deməli, burada şüşələr hələ ki açılmır. Verim açar. Deyirəm. Sürətlər qutusu avtomat. Necədir dostlar? Xanım izləyicilərimiz, təsəvvür edin, özünüzsüz bu maşının içində. Bax, beləncinə yolda gedərkən belə yaraşacaq sizə də. Uzaqdan məni çəkin, kameramanlarımız. Necədir? Bəyəndiniz? Əsl xanım malıdır ya. Diskisi təkəramız təzədir yeridir demək olar. Bir əlaqə nömrəsi qeyd eləyə təcili almaq istəyənlər üçün 055-260-79-19. Lap yaxşı. İstədikləri bax. Zəng eləyin də, tələsin, zəng eləyin. Barterdəki yoxdur yəqin ki. Yox, yox. Naxt pul sayacaqsınız, bax belə gözəl maşınla alıb sürəcəksiniz. Sizin mikrofonu atardım əlimin üstünə də. Başqa? Bu pomada rəngidir. Hayır, hayır. Gəldi, rozlu pantera. Bir dənə ya bunu belə tutacaqsınız bu hissədə, bax belə. Çox ağır, bax bu səviyyədə. Bu maçımız sizə, bu maçımız isə görürük ki, çox özəldir, çox fərqlidir. Rənginə görə təsəvvür edin. Pəmbə rəngidir. Pəmbə rəngi gedir. Necədir? Rozlu, pəmbə rəngi. Bu kişilər alıb sürəklər mi? Kişilər də sürər, qadınlar da sürər. Kişilər də sürə bilər, valla. Yəni bizdə pis baxırlar, amma əlisi Avropada, ki, Yaponiyada, Amerikada rəngli maşınları daha çox sürürlər. Nəinki ağla qaranı. Bizdə nəyə yaxşı baxırlar? Hə də. Bizdə Özbəkistan kimi öyrənirlər. Bunun qiyməti ili motor həcmi deyək. Bu 2013-dür, amma 14 modeldir. 14 modeldir. Bu 14 modeldir. Bunun son qiyməti də 12.500-dür. 12.500. Bax, nazlı xanım. Bu gedişlə mən görsəm ki, Bakıda bu probkaların sayı bitmirsə, mən bu maşının almağa məcburam. Yəni, araları işləmək üçün. Bəli, həm araları işləmək üçün. Həm balacadır, həm. Düz, yekə maşınla sürürəm, nə qədər olsa istərsəməz məcbursan ki, sıxılmağa. Amma balaca maşınla çevik olursan, bax, belə gedirsən. Nazlı xanım, o simyorkanın düşüb, yəni bu sizə o boyda düzdür, sürəndə biraz çətin olacaq. Düzdür, simyorkanı sürən xanım üçün biraz çətin olar. Amma yenə də bunun da öz yeri var da, yəni Nazlı xanım qəşəng gedişi var. Bir getmək gedir ki. Bu maşını siz bazara gətirin, yəni özünüz sürüb gəlirsiniz. Bəli, bəli. Atama, belə olurmu ki, kişilər yaxınlaşırlar, qadın bilir. Ha, bir də görsən, gedirsən, o ciklər, zatlar çönüb, baxırlar, görürlər, kişiyəm tez üzləri çıxırlar. Şəxsən, mənə də maraqlıdır. Mən istəyirəm qoq baxsınlar, nə olacaq? Bəlkə xanımdır, bəlkə bəydir, oturub sürürdə indi. Yəni, istərsiniz bazara sürüb, onu da gətirməlisiniz də bunu. Ən çox da böyründən cip keçəndə çönüb, baxırlar,
Yəni ola bilər. Sən də çayın ona sifət eləyəndə tez üçün hər hansı bir ehtiyac hissəsini məsələn dəyişmək üçün ustaya da apara bilər. Həyat yoldaşı deyək və ya da qardaşı, əmisi, dayısı. Yəni elə xanım sürücülərimiz var ki, çoxsunun anlayışı yoxdur avtomobilin detallarından. Mən ona görə inqinamaq olmaz. Əlbəttə. Yəni yolda gedərkən yəni onun fərqinə varmayın. Gəl bunda görüm bunda. Bəydir yoxsa xanımdır sürücü? Yox, yox. Naborot yol verirlər. Həqiqətən, həqiqətən yol verirlər. Yəni yol versinlər, adam alıb sürə bilərmi bir dənə? Əlbəttə, həm yolda sürə bilər, hər şey eləyə bilər. Mənim öz oğlum institutda oxuyur, oğlumda da bundandır. İnstitutda gedib gəlir, dərsə gedib gəlir. Qırmızı rəng. Qırmızı rəng. Qırmızı rəng. Maşın olsun sürməyə, mənə gəl rəngin heç bir önəmi yoxdur. Yolda qoymayan maşın. Əlbəttə, heç bir önəmi yoxdur. Maşın olsun sürməyə. Bunun yekun qiymətini deyək. 12.500 sonu. Son qiymət 12.500. Bu 2014 modeldir. Bu biraz baha oldu, mənə elə gəlir. Ya, baha olmadı. Nəyə yəni, görə deyirəm? Yəni, ilinə görə də fərqlidir. Yəni, İli 13-dür. Aha, 13-dür. Naborot o biri qırmızı 13-dən biraz aşağı verirəm bunu. Bu da qəşən səlqəli, ax salon, gözəl səlqəli bir maşındır. Ən sveçli, bax, 3 mart içində ən sveçli hansıdır? Bu. Bu. Pəmbə. Pəmbə. Özəl görsən. Adam o mut filmi var, Rozi və Pantera. Həmdə Pantera. Yeməlidir, yeməli. Qəşən rəngdir, yox. Amma gün düşəndə görürsünüz, rəngi necə olur? Axşam qaranlıq düşəndə tamamilə fərqli bir rəngi olur. Xamilyon. Xamilyondur, bəli. Tamamilə fərqli bir rəngi olur. Belə. Hansı nömrəni əlaqə saxlaya bilərlər? 051-880-88-02. İli qiyməti necə olub? İli 2013 12.500 son qiymət. 12.500 motor həcmi 1.2. 1.2 ha, bəli. Yaponiyadan gəlib. Yaponiyadan gəlib. Svetoforda sönəni var. Ekonomdur. Bilirəm, qardaş. Cicişdir də, ciciş. Bu maşınlar cicişdir. Yəni, heç ümumiyyətcə maşın sürə bilməyən adamı da yoldan çıxardı ki, məni al, sür. Məni al, sür. Hətta xanımlar var ki, sürücülük vəsiqəsi, bəli, sürücülük vəsiqəsi yoxdur. Aha. Yəni gəlib alırlar. Yəni həqiqətən alırlar. Sonra atırlar həyətə. Həyətdə öyrənirlər. Ora bura sürürlər 5 metr, 10 metr. Sonra gəlib sürücülük vəsiqəsi alırlar. Yəni elələrinə rast gəlmişəm. Bu yalancaq sərfiyyatı. Taksiyə necə yarayarlar? Demək olar ki, dedim də 10 litr vuranda Bakı şəhərində 180-200 km arası sürmək yoxdur. Nə gözəl, nə yaxşı. Qəşəngdir valla. Amma şəhərdən qıraqda 270 rahat sürmək yoxdur. 270? Bəli, 92, ayı 92 yanacaq. Heç 95-ə ehtiyac da yoxdur. Çünki Yapon maşınların mühəriki elə bir sistemdə düzəlib ki, ona valla dizel də tövsən yeriyir, gedir. Eşitdiniz. Problem yaramır. Bak, külək necə təsir edir mi yəni maşın? İstər-istəməz, yəni külək əgər çox olarsa, yüksək sürət, nə bilim, 100 olarsa, küləyin sürəti əlbəttə tərpədər. Amma asla getsən, heç nə də olmur. Qəşən buna enli təkərlər taxırsan. Dacı böyük ciplə də gedəndə küləklə vada, cipi də qaldırır, oynar. Düz, razıyam sizinlə. Yəni, normaldır, sürmək olar. Yəni, bugünkü tələbat balaca maşınları aldı. Mən elə bildim. Ha çox, hələ ikisini də satmışam xanımlara. Bu səhər tezdən. Görün ki, yəni xanımlarımız çox aktivdir. İndi bəylərimiz heç də öz yerində. Bax, illərin sürücüsü kimi, yəni Azərbaycanda xanım sürücülərin artmasına münasibətiniz necədir? Həla, sürməlidirlər. Sürməlidirlər. Əlbəttə. Çoxsa deyir ki, xanım evdə olsun. Yox, nəyə görə? Hətta deyirlər, bozbaşını pişirsin. Ay qurban sizə, biz hansı əsrdə yaşayırıq? Onlar geri zəkalı insanlardır. Cəmat arpmaya şeyə çıxır, Marsa çıxır, Aya çıxır. Qadınlarımız Tereşkov oldu, çıxmışdı Aya, öz aramızdır. Qadın da otursun evdə, yemək pişirsin, heç ara getməsin. Yəni, sadəcə deyirlər ki, bizim xanımlar sürə bilmirlər, o baxımdan. Yox, xanımlar hər yerdə xanımdır. Avropada, Amerikada tır sürən xanımlar var. Bəli, var. Samolyot sürən xanımlar var. Onlar artıq o bəylər ki var, yazırlar ki, gedib bozbaşını evdə pişirsin. Bax, o zaman mən deyirəm ki, siz paxılsınız. Siz paxıl sürücülərsiniz. Ay kişilər, o sizədir sözüm ki, o deyir sizi, gedin evdə oturun, bozbaşınızı pişirin, yeməyinizi pişirin, dolmanızı bükün.
səhv fikirdəsiniz. Bəli, vaxtı gələndə yeməyimizi də bişiririk, salonumuza da gedirik, maşınımızı da sürürük. Amma sizə nə? Yəni belə xam qadın sürücülər xam var ki, deyəndə yavaş-yavaş yolun ortasını tutub gedir, yol vermir. Valla elə xanım var, kişilərdən də yaxşı sürür. Aha. Kişilərdən də var da xam sürücülər. Mən neçə dəfə olub ki, yoldan çıxartmışam onları ki, yol verin, sürək. Bak, sən gedirsən, baxırsan ki, yolun ortasında bir nəfər yavaş-yavaş gedir. Hə, bu arxadan bir sanki xanımdır. Olur, hər cür olur, nə bilim, öyrənirlər yavaş-yavaş, hər şey, heç kim anasının qarında öyrənməyib ki. Hamı gərək istifadə eləsin ki, nəyisə öyrənsin. Bəli dostlar, çəkilişimizi ara verərkən vacib bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm ki, çoxdandır gözlədiyiniz, sizləri qazandıran bizlərin, belə deyərdim, ən sərfəli layihəmiz olan investisiya layihəmizə yenidən qəbul başlandı. 2 aydır ki, gözləyirdi səbirlə, çünki yerlərimiz yox idi, əvvəl bizə qoşulanlar var idi ki, onlar yatırım məbləqlərini artırmışlar. Bu səbəbdən dolayı da biz yeni yatırımcı qəbul edə bilmirdik artıq. Oktyabr ayında yeni yerlərimiz açılır. Keçən il bizə qoşulan investorlarımız vardı ki, 12 aylıq müqavilə ilə qoşulmuşduq artıq onlarla. Müqavilə müddətimiz bitir. Bu yüzdən yeni yerlərimiz açılır. Bizim bu investisiya layihəmiz nədir bilməyənlər üçün deyək. Biz sizin yerinizə ölkə daxilində və xaricdə maşın bazarlarının avtomobil alıq-satıcısı edirik. Yəni, maşın alırıq, satırıq və sizin yatırım etdiyiniz məbləğlərə uyğun olaraq sizə aylıq gəlirlər veririk və sonda ana məbləğ, yəni yatırım etdiyiniz məbləğ olduğu formada sizə qayıdır. Məbləği istədiyiniz vaxt çıxarda bilirsiniz, müqavilələr 12 aylıq bağlanılır və qrafika uyğun olaraq sizə hər ay ödənişlər olunur, hansı ki bizim bax bu alqı-satqı zamanı elədiyimiz, əldə etdiyimiz gəlirdən. Hər bir şey rəsmi müqavilə əsasında, 10 illik təcrübə əsasında, şəxsən mən Elvin Hüseynovun idarəçiliyində, mənim nəzarətimdə tam etibarlı, tam güvənli formada sizlər üçün bu layihə fəaliyyət göstərir və davam edir. Odur ki, bizlərlə çalışmaq istəyənlər qaynar xəttimiz olan 050-699-50 aşağıda gördüyünüz nömrə ilə 050-699-50 ilə əlaqə saxlaya bilərsiniz. Buyurun, gəlin ofisimizə çayımızı için. Sizə ətraflı məlumat verək. Deyirik və davam edirik Bakı bazarından olan çəkilişimizə.